Əgər mən çox çalışsam 3 ay ingilis dilini öyrənə bilərəm və yax da ki, necə edim ki, ingilis dilini tez öyrənim? Bu kimi suallar o qədər çox gəlir ki, mən düşündüm ki, düzdür, bunlara mən zətn canlı yayımda demək olar ki, demək olar ki, hər gün cavab verirəm. Lakin canlı yayım elədi ki, səhifədə save olunmadığına görə həmin vaxta girib yalnız izləyənlər cavabını görür. Düzdür, mən səhifədə videolarımda dolayısı ilə bu suallara cavab vermişəm. Necə cavab vermişəm? Məsələn, sizə Cambridge Universitetinin rəsmi saytından dil öyrənərkən bitirməli olduğunuz saatların sayını göstərmişəm. Bu proses ərzində keçəcəyiniz çətinliklərdən danışmışam. Dinləmə metodu ilə öyrənmə prosesinin ola bilər ki, uzun çəkməsini, lakin bunun əslində belə olması gərəkən bir şey olduğunu demişəm. Amma bu günləri yenidən bu mövzу ətrafında qayıtmaq istəyirəm və xüsusilə e, səhifəmizə yeni qoşulan dostlar diqqətlə izləsinlər dostlar. İnanın ki, e, əgər elə bir metod, elə bir ümiyyət də mümkünlük olsaydı ki, dili e, ən qısa zamanda, ən tez bir zamanda öyrənmək olsun, məsələn çoxların istədiyi ki, hətta qarşı tərəf, yəni kursların və dil mərkəzlərinin də əksəriyyətindən söhbət gedir. E, sə təhsil etdi, 3 ay isən isə rus dilində danışan falan. Əgər belə bir şey olsaydı, ilk öncə deyirəm, biz baxmalıyıq nüfuzlu belə xalq universitetlərə. Çünki demə ola ki, tədqiqatların 99% orada aparılır və onlarla məsələni tanış etmişəm. Onların nə dediklər, nədir? Qısacası, xin, bu 3 ay, 5 ay, 6 ay məsələsi deyil. Bu ona görə deyil ki, sənin e, bəzi kursların iddia etdiyi kimi sənin qavraman zəifdir, sənin götürümün zəifdir, səndə ingilis dili alınmır və s. çünki mən bunları çox eşidirəm. Əksər insanlar mənə müraciət edəndə deyir ki, oxuram mən falan-falan yerlərdə oldum, 2 ay burada, 3 ay burada, 4 ay burada. E, e, hə söz bazam əladır, qrammatika məzadır falan, amma danışa bilmirəm. Və mənə dedilər ki, əslində bizim digər tələbələrimiz danışır, bəs problem səndədir. Yaşı problem 1-də onlar üçündə, onlar 5-ində olaraq bu qədər insanlarda problem olmasız ki, düzdür? Özümüz də şahidsiniz ki, canlı yayımda mən hamının elə iki sualı budur. Söz bilirəm, danışa bilmirəm. Qrammatika bilirəm, danışa bilmirəm və s. Dostlar, baxın, elə işin necə deyirlər, sirri də bundan ibarətdir ki biz baxmalıyıq ki, bu dil öyrənmə prosesi E, digər fənlərə oxşamır. Yəni bu bir neçə düsturdan aslı olan bir şey deyil ki, mən elə qrammatikanı əzbərlədim, səhə otururam, o dildə səlis şəkildə danışıram. Əgər elə olsaydı, yenə təkrar edərdim. Buyurun da, yəni hamımız aşağı-yuxarı TGDQ imtahanlarından keçmişik. 25 də 25 də yazağımız olub, 25-ə 20 yazağımız olub, bəs onlar ingiliscə danışa bilirmi normal şəkildə? Cavab yoxdur. Deməli nəyisə düz etmirik. 1-ci məsələ budur. Deməli metodda yanlışımız var. Deməli biz əslində dil öyrərməyə başlayarkən oturub səhər-axşam qrammatika ezbərləməməliyik. Səhər-axşam şans əsəri müxtəlif mövzulara aid individual sözləri oturub öyrənirəm. Bunun xeyri yoxdur. Bunun maksimum nəyə xeyir ola bilər sizə? Hmm, oxuma vərdişlərinin inkişafına. Bəli, mən razıyam ki, nə qədər çox oxuyursansə, o qədər də söz bilməlisən ki, oxumaqdan zövq alasın. Amma danışmaq bundan dəlalət eləmir ki. Necə şey siz öz ana dilinizi öyrənəndə ə e, etməktəbə getməmişə qədər ki 5-6 yaşında səlis şəkildə öz dilinizdə danışırdınız və sizə sual versəm ki o necə başa gəlmişdi o danışmaq? Bax siz heç məktəbə getmirdiniz, hərf tanımırdınız, e, necə deyim, qrammatika öyrənməmişdiniz o dövrlərdə, oxuya bilmirdiniz, yaza bilmirdiniz. Bəs necə danışırdınız? Cavab bəllidir də. Çünki çoxlu dinləmişdiniz. Amma necə ki öz ana dilində bu proses 3 aya, 5 aya baş verməmişdi xarici dillərdə də eyni şey baş verəcək. Yəni ki, dolaşıla səbir olacaqsan. Ona görə mən həmişə metodologiya və psixologiyanın əhəmiyyətindən danışanda psixologiyaya həmişə bir bir 3 dəfə ona daha çox əhəmiyyət verirəm. Nəyə görə? Çünki psixologiya nədir əslində? Yəni bunun çərçəsində çox şeylər daxildir. Bu çərçəsə daxildir nə? Disiplin yaratmaq, vərdiş sistemi yaratmaq, düşüncələrimiz, emosiyalarımız, davranışlarımız barədə məlumatlı olmaq. Yəni bu çox önəmlidir. Baxın, hamı bu gün məni başlayan 3 gündən sonra həvəsdən düşür. 1 aydan sonra motivasiyası düşür aşağı. Bu hazır olmasa, yəni metod önəmlidir, amma ikinci dərəcəli. Düzdür ki, yəni sələgər sərt metoddasansansa, psixologiyan güclü olsa da bir nəticə hasil olmayacaq. Amma metod doğrudusa, inandım ki, psixologiyan üzərində işləsən nəticə gələcək. Amma mən bunu vəd etmirəm bu 3 aya gələcək, 6 aya gələcək. Bu mümkün də deyil. Bunun aralığı hardaça çəkəcəyəm sizə deyim, ən azı bir. bir il intensiv şəkildə, yəni intensiv dediyim ən azında gündə 2-3 saat civarında çalışmaq şərti ilə ki, bu heç olmasa aya bir 80-90 saatlıq bir çalışma etsin və bunu da biz 12 aya vuranda artıq 1000 saat üstü olsun ki və kimi standartlarına görə ki, həqiqətən də gəlib artıq normal səviyyəyə çıxa bilər. Amma işləmə şərtində yoxsa həftədə yalnız 3 saat, 1 saat yarım hansısa bir mərkəzə getdik, elə orada nə elədik? Hələ səhvdir, düzdür, yanlışdır, metodunu heç bilmirik. Onu arxa plana atıram. Və ondan sonra e, kitabı vurduq stolumuza, elə e, bir də dərs günü dərsdən bir, bir saat əvvəl açdıq, tez çalışma xətidə getdik. Yəni siz özünüz sual verin, nə qədər realdır bu şəkildə dil öyrənmək? Yəni, bu şəkildə insana hazırlaşa bilirsən. Necə ki, bir vaxtla TDK hazırlaşmışsınız, indi də ailəçi hazırlaşa bilərsiniz ki, hazırlaşırlarda gözəl də nəticələr alırlar, problem yoxdur. Amma biz dili ünsiyyət vasitəsi kimi öyrəniriksə, başa düşməli ki, bu bağlı qapılar arxasında öyrənəcək bir şey deyil. Hətta belə mükəmməl müəllim, mükəmməl metodda olsa, başa düşməlisə ki, o müəllim maksimum səndən həftədə 4 saat yarımbağ keçirir. Bu da 18 saat edir. Bəs deyil. Bəs deyil 2 ay, 2 aya 36 saat edir qutarmağa, bəs deyil bir səviyyəni. Sən əlavə ona görə self-study edirik yəni, özün çalışmalısan. Yəni kənarda, kənarda sinifdən kənarda ən azı onun 3 qatı qədər kənarda çalışmalısan ki, istədiyin nəticə alınsın. O yer hey, dostlar, ə, ümid edirəm ki, bu qısa bir video sizə faydalı olacaq. Unutmayın, yəni dil öyrənməsi həmişə bunu deyirəm, ə, sadə prosesdir ki, bax gör, dinləməklə elə başqa bir, bir riyaziyyat kimi xüsusi bir istedad falan tələb eləmir, talent tələb eləmir. Amma asan deyil. O mənada ki, zaman tələb eləyir və hələ çox insanlar da məsə təslim olduğu bu zamandır. Zamanla problem olmayan insanlar 100% bu dili öğrenirler. Olmasın 3 ay olsun 1 il 2 il ama öğrenirler. Her birinize olur. Sağ olun.